Herkese salam dostlar. Kanalımıza hoş gelmişsiniz. Her birinizi hoş gördük kanalımda. Dostlar, bugünkü videomuzda hem size ümumi belə heyvanlar hakkında məlumat verəcəm. Gördüğünüz gibi birinci de cücələrimiz çıxıb ondan danışacağım. Hem de kanalda video paylaşımlarıyla bağlı önemli açıklamalarım var. Yani video paylaşımlarımız ne sıklıkta gelecek filan kimi. Yani kanalla bağlı önemli bir açıklamalarım olacak. Önce istedim bu cücelerimizi başladım. Daha sonra göstereceğim. Danışaram sizlere. Bilirsiniz ki bu toyuq bastırmıştık 2 dənə. Onun yumurtasından hünnüşka biraz sındırdı. Çok az kalmıştı. Burada 12 dənə cüce var. Bunu qonşumuza verdik. O hansı ki toyuq bastırmışdıq ha qonşumuza. Həmin qonşumuza verdik. Verdik deyəndə belə bir çıxır. Satdıq daha doğrusu. İndi gəlib aparacaq. Elə adi cüce qiymətinə 70 qəpikdən saxlamaq istəmirdim. Çünki yerim falan yok idi. Bir də yem barədə biraz çətinlik çəkirəm deyə saxlamağı düşünmədim. Yəni zəif saxlayacağıma heç saxlamayım, ondan yaxşıdır deyə düşündüm. 12 dənə buradadır. Cəmi 5 dənəsini götürüb hünnüşkanın yanına atdıq biz. Sesararın anasının yanına. İndi onları da göstərəcəyim sizlərə. Bunları sizə məlumat vermək istedim ki, sonradan görənlər bir şey deməsin də, yəni bilin, xəbəriniz olsun ki, bu toyuq çıxartdı. Opşu deməli 17-dən cücə çıxartdılar 2 toyuğa. Hünnüşka sındırdı çünki yumurtalarından bir çoxun. Geri qalanında laq filan oldu. 2 dənə də altında var. Onlar yumurtanın içində cücələr öldü. 12-sini də satdıq o qonşuya. Bu sesararı filan da bura eləmişik dostlar. Onları da göstərim sizlərə. Normalde bura salmırıq. Ha, bu sadəcə bu günləri hava biraz tutqunuydu. O biri digər qutuda qalırlar. Bıraxdıq bura ki, həm bura biraz genişdir, həm də çölə buraxa bilmirik, hava tutqundur. Elə burada qalsın o. Çünki bugün də o cücələrdə yanına əlavə eləmişəm. Görürsünüz orada 5 dənə elə cücə əlavə eləmişəm yanına bunun. Bunların vəziyyəti belə deyim də, bir hünnüşkamız ölmüşdü, bir sesarımız, indi də bir sesarımız ölüb. Bu boz sesarlar var ha, qonşudan aldığımız yumurtalar. Onun bilirsiniz ki, ikisi yumurtanın içində əzildi, elə çıxmadı. Çıxan balalardan da elə toyuğun yanına atanda da, hünnüşkanın yanına atanda da bəlkə də fikir vermişdiniz, verməmişdiniz bilmirəm. Zəif idi, bir zadı yeriyə bilmirdi. O öldü, bu da indi ölüb. Hünnüşkalardan da bir dənə öldü. Sonradan çıxanlardan biri də indi görürəm ki, hal-hazırda zəifdir. O da yəqin ki, öləcək. Havalar isti keçir dostlar. Baxmaq olmur. İstidən qarınlar ağrıyır. Daima oksitoksin də versəm xeyirlənmirində. Hal-hazırda o hünnüşkanın qarnı ağrımır ha. Sizdə prosta heyvan saxlamaq, cücə filan saxlamaq biraz çətindir. Sesarar istiyə dözümlü olur. Ola da bunlar da yəqin ki, çıxışdan zəif çıxmışdı. Yəni qarınlar filan getmir, sadəcə öldülər. Dayanmadan oksitoksin filan da verirəm bunlara, amma havalar isti keçdiyi üçün belə mənim də sərin yerim yoxdur. Yəni həmişə deyirəm, sərin yeriniz varsa baxa bilərsiniz. Amma məndə təəssüflər olsun ki, sərin yerim yoxdur salmağa. Ancaq gərək buraxanda da ki, bu hünnüşka sesar balalar filan dağılır o tərəf bu tərəfə, yazıq qalır elə günün qabağında orada burada. Yəni idarə eləmək olmur qısacası. Məndə biraz bu kimi problem yaranır, yəni onu da sizlərə demək istədim. Digər qalan sesarlarımız buradadır. Vəziyyətləri şükür Allaha ki, yaxşıdır. Demək, satacağım heyvanlar var, onları sizə göstərmək istəyirəm. Çünki bir neçə heyvan satmaq istəyirəm, onlardan sizə bəhs edəcəyəm. Bu sesaran da canımız sağ olsun, nə ölər nə qalar, heç problem yoxdur mənim üçün. Çünki istidə çıxartdığım heyvanlardan zaten çox böyük bir performans gözləmirəm. Hava isti olanda mən heyvan saxlaya bilmirəm. Dediyim kimi, sərin yerim yoxdur. Sərin yerim olsa saxlaya bilərəm, amma sərin yerim olmadığı üçün mən istidə bilirəm ki, heyvan saxlaya bilmirəm. Belə dostlar, bunlar da bu qədər. İndi keçək satacağım heyvanları göstərim sizlərə. Hə dostlar, elə cücələrdən birazı buradaykən sizlərə bunlardan göstərmək istəyirəm. Bu saxladığımız böyük 100 ədəd kənd cücəsi almışdıq ha. Onlardan baxın, elə burada da cücələrdən görürsünüz. Hətta toyuqlardan da burada olduğuna görə göstərirəm ki, toyuqlarla aralarındakı boy fərqini də görəsiniz də. Məsələn, kameradan fərqli görünə bilər, amma toyuqlarla aralarındakı boy fərqi, məsələn, o toyuqdur. Aralarındakı boy fərqini görə bilərsiniz də. Hardasa 20 günə, maksimum 1 aya kəsilib yeyiləsi cücələrdə, hətta içindən biz kəsirik də. Bu cücələrdən 8 manata istəyən olsa, amma çox xahiş edirəm, diqqətlə qulaq asın. Mən Saatlı rayonunda yaşayıram. Bu cücəni taksiyə qoyub 3 dənə 5 dənə istəsə sən Bakıya göndərə bilərəm, amma çox sayalda Bakıya göndərə bilmərəm. Ona görə Saatlı rayonunda yaşayıram. Kimsə gəlib götürə bilərsə və yaxud da ki, Saatda yaşayırsa, ancaq olar. Başqa mənə uzaqdan filan yazmayın, başqa rayonlara heç bir yerə göndəriş eləyə bilmirəm. Saatda yaşayıram, saatdan istəyən olsa gəlib götürə bilər. Qiymətini də deyim, 8 manata
sata verəcəyim, 50 dənəsi satlıq var. Deməli, opşu 160 dənə cücədir. Onun içində 10 dənə Xarkovum var, 20 dənə böyük cücələrim var, 3 aylıq cücələrim var. Onları seçib götürəcəm. Bir 5-6 dənə saqqallı cücəm var. Bir 4-5 dənə də içindən damazlıq xoru seçib götürəcəm. Qalan hardasa 110-120 cücənin içərisindən gəlin hansını istəsəz 50 dənəsini seçib götürə bilərsiniz içindən. Dediyim kimi bax bu da bax bu burdadılar. Bax eləsi də var içində, böyüyü də var. Təbii ki, o böyüklərin hamısı qalacaq. Sadəcə içindən deyirəm də bax o da toyuqdur. Özdə iri buraxma qarışığı toyuqdur. Oyunun arasındakı boy fərqində görə bilərsiniz. Hətta o içində iri gedənləri kəsib yemək də olar. Demək 2 ay yarımlıqdılar. Dediyim kimi amma saatdan, ancaq saatdan xahiş edirəm. Başqa yerdən mənə yazmayın çünki göndəriş edə bilmərəm. Saatda yaşayıram və yoxdur ki, gəlib buradan götürə bilərsə olsun. 50 dənəsini 8 manatdan verəcəm. Bir qəpik aşağı yeri yoxdur. Dediyim kimi 160 cücədir. İçindən mən onun damazlığı özümə içində dediyim kimi Xarkovum var, 20 dənə 3 aylıq cücəm var. Onları götürəcəm. Bir 4-5 dənə də damazlıq xoru seçəcəm. Qalan içindən hansını istəsəz gəlib götürə bilərsiniz, seçə bilərsiniz. Əgər təbii ki istəsəz. Onu qeyd etdim sizlərə. Daha sonra kanalla bağlı açıqlamalarım da olacaq. Sona qədər izləyin. Çünki sonra mənə deməyin ki, niyə video gəlmir filan. Bu qazlar, demək ağ qazlarımız var ha. Bir aylarına az qalıb. Bunlardan da bir 8 dənə, 10 dənə satmaq istəyirəm. Yenə dediyim kimi bunlar böyük olduğu üçün artıq bunu başqa rayona və yaxud da ki rayona onsuz göndərə bilmirəm. Bakıya falan da göndərə bilmərəm. Bunlar yəni yol taksisində gedəsi heyvanlar deyirlər artıq. Demək bunlardan da gözəlliklərini özünüz görürsünüz. Özü kökdülər maşallah olsun. Qaralardan yox, sadəcə ağlardan. İstəyən olsa 8 dənə və yaxud da ki 10 dənə bunlardan da satlıq var. Saatdan kim istəsə sata bilərəm. Yorumlarda filan yazsın, əlaqə nömrəsi verim, danışaq. Bunlardan da dediyim kimi saatlı rayondan kimsə gəlib götürə bilsə, mən başqa yerə göndəriş edə bilmərəm. 8 dənə, maksimum 10 dənə, 10 dənədən artıq sata bilmərəm. 15 manatdan istəyən olsa bir aylarına 4-5 gün qalıb. 4-5 gün sonra bir ayları tamam olacaq. Buğda yeyirlər artıq. Mən hələ amma şəkərli yem qarışdırıram. 4-5 gündən sonra tamamilə buğdaya keçəcəyim. Bu da böyük qazlarımızı zaten keçən videoda göstərmişdim. Bir problem yoxdur bunların halında. Bir dənə bu qazımız biraz zəif kimidir. O da bunları aldığımız videoya daxil olub baxsaz, içində böyük bir dənə qaz var, ən böyük içində. Deyirimi bunun qarnı ağrıyır, zəifdir. Bax həmin qazdır. Nəsə canında bir şey var ki, elə də zəif qalıb. Daha sonra elə bu qazlar burada otlayarkən sizlərə nə demək istəyirəm? Kanalla bağlı açıqlamalarım, yəni videolar nə olacaq, nə olmayacaq. Dostlar, mən 3 il digər kanalımı istifadə eləmişəm. Bu kanalımızı bilirsiniz ki, keçən il payızda açmışıq. Mən o 3 il ərzində heç vaxt yay aylarında video paylaşmamışam. Bunun səbəbi həm özümdən bağlıdır. Çünki mən isti havanı çox sevmirəm. Yay aylarında video çəkmək biraz çətin olur. Ona görə paylaşmamışam. Həm də ki, yay aylarında izləmələr düşür aşağı. Çünki kənddə yaşayanlar bostan ilə, nə bilim, çöldə, bayırda, işi ilə, gücü ilə məşğul olur. Videolar izlənməsi buradan düşür aşağı. Şəhərdə yaşayanlar və yaxud da ki, imkanı olanlar da tətilə filan gedir. Yenə bu video izlənmələrinə təsir edir. Yay aylarında video izlənmələri kəskin şəkildə aşağı düşür. Bu bütün kontinentli kanallara aiddir. Zaten hamıda düşür. Özellikle bu kənd təsərrüfatı kanallarında isə ekstra bir düşmə yaşanır. Çünki kənddə daha çox məni kənddə yaşayanlar və yaxud da ki, kəndə həvəsli olub şəhərdə yaşayanlar izləyir. Çoxu onda tətilə gedir. Kənddə yaşayanlar da bir çoxu işi ilə, gücü ilə məşğul olur. Yaşca böyük insanlar, təbii ki, uşaqlar yenə də izləməyə davam edir. Ona görə yay aylarında videolarımız artıq həftədə 3 video paylaşırdım. Həftədə 3 video yox, həftədə 1 videoya kimi düşəcək. Yenə də maraqlı bir şey olduğundan çəkib paylaşacağım. Ola bilər ki, bir həftə boyunca isə video paylaşmadım. 10 gündə bir oldu. Amma belə olacaq. Çünki hal-hazırdakı video izlənmələrim və aşağı düşüb. Qətiyyən bu məni qane eləmir. Düzdür, bəzi videolarımızı mən zaten bilirəm ki, məsələn o 2000 izlənəcək, 1500 izlənəcək, 3000 izlənəcək, artıq izlənməyəcək. Amma məsələn bundan öncə çəkdiyim video qaz biznesi sərfəlidir adlı video. Digər bütün biznes sahələrindəki videolarım ən aşağısı 10K filan izlənib də. Yəni bunun 1500 izlənməyi, 1600 izlənməyi 3-4 gündə, 2-3 gündə çox absurd bir rəqəmdir. Yəni bu da video izlənmələrimin aşağı düşdüyü nəticəsindədir. Yəni o video əziyyət çəkilmiş bir videodur və o qədər az izlənməyi mənə çox böyük təsir elədi.
video izlenmələrimdə mənə qane eləmədiyi üçün, çəkdiyim əziyyətə dəymədiyi üçün videolarımızı artıq həftədə bir olaraq ayarlayacağım. Hətta ola bilər ki 10 gündə bir də gəlsin bəzi videolar. Yəni bu mənə niyə video gəlmir və yaxud da ki başqa şəkildə qınamayın. Hal-hazırdakı vəziyyət durum budur. Sizlərə izah etmək istədim. Bunlar da kənd yerli qazlarımızdır. Kənd qazı deyəcəkdim, az qalsın. Bunlar da yerli qazlarımızdır. Hündüşkalarımızın da istəsəz sizlərə qısaca olaraq vəziyyətini göstərim, keçək, sonra davam edək. Bunlar da hündüşkalarımızdır. Dedim həm yem yeyərkən sizlərə çəkim göstərim. Bir dənə bu quşumuz zəifdir. Baxın bu, o yəqin ki yaxın günlərdə öləcək, düzəlmə getmir. Çox güman ki ciyər problemidir, ağciyər problemidir. Düzələnə də oxşamır. O yaxın günlərdə yəqin ki öləcək. Digərlərinin vəziyyəti hələ ki yaxşıdır, bir problem yoxdur. Çox da bunlardan böyük bir performans gözləmirəm. Nə ölər, nə qalar. Çünki çıxışdan bunlar zəif çıxmışdı. Amma yəqin ki ondan sonra artıq öləcəyini düşünmürəm. Digərlərinin vəziyyəti çünki dediyim kimi yaxşıdır. Qısacası vəziyyət hündüşkalarda da budur. Video izlənmələrimə görə də məni günahkar bilməyin qətiyyən. Necə ki videolarım yaxşı izləndiyi halda, ən azından əməyimin qarşılığını aldığım halda sizlərə gün aşırı video paylaşırdım. Yenə elə olduğu halda mən sizlərə yenə gün aşırı və yaxud da 2 gündə bir video paylaşmağa hazıram. Sadəcə mən indi hal-hazırda çəkdiyim videonun əməyinin qarşılığını ala bilmirəm izlənmələrimdən. Bu da indi ola bilər ki mənim günahımdır, maraqlı videolar çəkmirəm, amma en azından bəzi videolarda mənim günahım olduğunu da düşünürəm. Özellikle bundan önceki o qaz biznesi haqqında çəkdiyim videoda heç qətiyyən çox izlənməsi lazım olan bir videoydu, amma təəssüflər olsun ki izlənmədi. Yəni mümkün değildi o videonun izlənməyi. Çünki bəzi mən artıq videonu çəkəndə o videonun nə qədər izlənəcəyini bilirəm. Məsələn, hal-hazırda bu çəkdiyim videonun 1500 maksimum 2K izlənəcəyinə o qədər əminəm ki, hətta bəlkə 1000 də izlənə bildi. Yəni çünki o qədər də böyük bir marağa sahib olan video deyil, amma bəzi videolarım var ki, onların zaten çox tutacağına, çox izlənəcəyinə əmin olam. O bundan öncə çəkdiyim videoda həmin videolardan biri idi. Dediyim kimi, yəni hal-hazırda videolarımızı daha çox həftədə bir və yaxud da ki 10 gündə bir paylaşacağım. Yenə payıza doğru, qışa doğru hansı ki o videoların izlənməyə başladığı dönemlərdə yenə təkrar eyni sürətlə sizlərə video paylaşmağa davam edəcəm. Amma qətiyyən video paylaşımı dayandırmayıb, yenə maraqlı hadisələr olarsa daha tez paylaşacağım. Olmayacaqsa da yenə də bir həftədə bir, 10 gündə bir sizlərə hansısa heyvanlarımız haqqında məlumat verməyi özümə artıq bir borc da bilirəm, belə demək lazımdırsa. Yəni sizləri xəbərsiz, videosuz tamamilə buraxmayacağam, ondan xəbəriniz olsun. Belə dostlar, bir də onu deyəcəkdim, mənim yenə bu sözləri bəzən təkrar eləməyimdən narahat olanlar var. O narahat olanlara deyirəm ki, bəzən o qədər anlamayan insanlar olur ki, özüm bəzi şeyləri təkrar edirəm, bəzən də özümdən asılı olmadan təkrar edirəm. Əlinizə bir dənə telefon alın, 5 dəqiqəlik bir məsələ haqqında bir video çəkin, başlayın 5 dəqiqəlik bir məsələ haqqında danışmağa. Axırda videonu söndürün, baxın görün nə qədər eyni şeyləri təkrar eləmisiniz, nə qədər səhv eləmisiniz. Yəni elə çox da belə asan da bir şey deyil ki, elə videonu əlimə alıb danışasam. Mən hansısa bir yazı halında yazıb onu üzündən oxuyub videolarda sizlərə demirəm. Bunu videonu açıram, məsəl üçün deyirəm ki, bu günləri filan məsələ haqqında, məsələn qazlar haqqında danışacağım. Videonu açıram, həm bir tərəfdən fikirləşirəm, həm bir tərəfdən sizlərə video çəkməyə çalışıram, həm bir tərəfdən kameranı ayarlamağa çalışıram ki, heyvanları düzgün şəkildə, düzgün görüntü ala bileyim. Özəlliklə mənim bu xarab kameramdan video çəkməyə çalışıram. Ona görə kim bəyənmirsə, kanalıma blok ata bilər, videoya dislike ata bilər. Yəni bir çox şey var. YouTube bunun üçün sizlər üçün bir çox seçenek sunur. Dislike ata bilərsiniz, ümumiyyətlə kanalıma blok ata bilərsiniz, videolarımı görmək istəmirsinizsə. Bunun üçün bir çox seçenəyiniz var. Ürəyiniz hansını istəyirsə onu da eləyə bilərsiniz. Boş-boşuna ürəyimi bulandırmayın. Təşəkkür edirəm hamınıza, sevənlərə özəlliklə. Çox sağ olun, minnətdarım.